Azərbaycan Respublikası Silahlı Qüvvələr Günü Azərbaycan Silahlı Qüvvələrinin yaranma tarixi kimi qeyd edilən rəsmi bayram. İlk dəfə Azərbaycan Respublikası Prezidentinin 1992-ci il 18 sentyabr tarixi fərmanı ilə təsis edilmiş və 1991-ci ildə Azərbaycan dövlət müstəqilliyin bərpasından sonra Azərbaycan ordusunun yaradılması barədə Ali Sovetin qərarın qəbul etdiyi tarix 9 oktyabr Azərbaycan Respublikası Silahlı Qüvvələr Günü elan edilmişdir. Azərbaycan Respublikası Prezidentinin 22 may 1998-ci il tarixli fərmana əsasən həmin fərman qüvvədən düşürülmüş 26 iyun tarixi Azərbaycan Respublikası Silahlı Qüvvələr Günü elan edilmişdir. 1918-ci il iyunun 26-sında Azərbaycan Demokratik Respublikası Nazirlər Şurasının qərarı ilə müntəzəm hərbi hissə Əlhidə Azərbaycan Korpusu yaradıldı. Bu qərar Şərqi müsəlman aləmində ilk demokratik hökumətin öz ordusunun yaratmasına hüququ əsas verdi. 1920-ci ilin aprelində Azərbaycan Sovet işğalından sonra milli ordu ləğv edildi. Azərbaycanda ilk hərbi parad 1919-cu ildə Bakıda indiki muzey mərkəzinin yerləşdiyi ərazidə keçirilib. Qısa müddətdə milli ordu Osmanlı dövlətinin Qafqaz İslam ordusu ilə birlikdə Bakını və ətraf qəzaları erməni bolşevik işğalından azad etdi. Azərbaycan ordusunun Hüseyin xan, Naxçıvaniski, İbrahim ağa, Usubov, Həmid, Qaytabaşı, Kazım Qaçar, Cavad bəy, Şıxınıski, Həbib bəy, Səlimov kimi generalları olmuşdur.